Hello everyone, herkəsə salamlar. 7-ci sinif ingilis dili dərsliyinin növbəti dərsini keçirik. Unit 2, Lesson 5, 2-ci bölmə, 5-ci dərs. 1-ci tapşırığa baxırıq. Discuss the questions with a partner. Sualları yoldaşınızla müzakirə edin. Gəlin suallara baxaq. Do you know any famous inventors? Siz məşhur ixtiraçıları tanıyırsınız? What did they invent? Onlar nə ixtira ediblər? Are their inventions useful today? Onların İxtiraları bugün faydalıdır mı? Gəlin buradakı ixtiraçılarla tanış olaq. Birinci şəkildə biz Alexander Graham Bell'i görürük. Deyə bilərik, Alexander Graham Bell was the inventor of the telephone. Alexander Graham Bell telefon ixtiraçısı idi. He invented other devices too. O, başqa cihazları da ixtira edib. İkinci şəkildə biz Marie Curie'ni görürük. Deyə bilərik, Marie Curie is remembered for her discovery of radium and polonium and her huge contribution to finding treatments for cancer. Marie Curie, radium və polonyumun kəşfi və xərçəngin müalicəsinin tapılmasına verdiyi böyük töhfə ilə yadda qalıb. Üçüncü şəkildə biz Thomas Alva Edison'ı görürük. Deyə bilərik, Thomas Alva Edison developed many devices in fields such as electric power generation, mass communication, sound recording and motion pictures. Thomas Alva Edison elektrik enerjisi istehsalı, kütləvi rabitə, səs yazısı və kinofilmlər kimi bir çox sahələrdə çoxlu cihazları təkmilləşdirib. Sonuncu şəkildə isə Galileo Galilei'nin şəkli verilib. Deyə bilərik, Galileo Galilei invented the thermoscope and various military compasses and used the telescope for scientific observations of objects. Galileo Galilei termoskopu və müxtəlif hərbi kompasları icad etmişdir və həmçinin obyektlərin elmi müşahidələri üçün teleskopdan istifadə etmişdir. İkinci tapşırığa baxırıq. Listen to an interview with Tural Xudiyev, a young Azerbaijani scientist, and complete the sentence. Azərbaycanın gənc alimi Tural Xudiyevlə olan intervyunu dinləyin və cümlələri tamamlayın. Gəlin ilk öncə intervyunu dinləyək. Track 9. Hello everyone. Today we have a special guest with us, Tural Xudiyev, a young scientist from Azerbaijan. It's so nice to have you with us. Thank you. It's a pleasure to be here. Please, tell us about your childhood. I can say that I enjoyed my childhood. When I was young, I had dreams for the future. That's why I studied school subjects systematically. I also enjoyed my daily life. I liked playing football and reading books. So I had a good balance between my studies and free time. In my childhood, I wanted to be an engineer. I loved studying math, but I also understood the importance of learning other subjects, such as physics and chemistry. I could see all subjects in different parts of our life. So all topics were interesting to me. Please tell us about your work at Massachusetts Institute of Technology. I work with a team of scientists. In June 2021, we created a special digital fiber. The fiber can sense, store, and analyze information. Imagine wearing a shirt on a special day in your life. This shirt can store the music that you listen to that day. You can also use this fiber to find and control health problems. That sounds really interesting. Do you have a message to young people in your country? Make sure that you have a clear goals and that you do your best to achieve them. Also, just being a successful person is not enough. Be a trustworthy person and practice good morals in your life. Thank you for joining us today. It's my pleasure. İndi isə gəlin dinlədiyimiz intervyunu oxuyaq və tərcümə edək. Hello everyone, hərkəsə salamlar. Today we have a special guest with us, Tural Xudiyev, a young scientist from Azerbaijan. Bugün bizim Azərbaycanın gənc alimi Tural Xudiyev kimi xüsusi qonağımız var. It's so nice to have you with us. Sizi bizimlə görmək gözəldir. Thank you, təşəkkür edirəm. It's a pleasure to be here. Burada olmaq xoşdur. Please tell us about your childhood. Zəhmət olmasa bizə öz uşaqlığınız haqqında danışın.
I can say that I enjoyed my childhood. Mən deyə bilərəm ki, öz uşaqlığımdan həzz almışam. When I was young, I had dreams for the future. Mən gənc olanda gələcək üçün xəyallarım var idi. That's why I studied school subjects systematically. Buna görə də mən məktəb fənlərini sistematik öyrənmişəm. I also enjoyed my daily life. Mən həmçinin gündəlik həyatımdan da həzz alırdım. I liked playing football and reading books. Mən futbol oynamağı və kitablar oxumağı xoşlayırdım. So I had a good balance between my studies and free time. Beləliklə, mənim təhsilim və boş vaxtlarım arasında yaxşı balans var idi. In my childhood, I wanted to be an engineer. Uşaqlıqda mən mühəndis olmaq istəyirdim. I loved studying math. Mən riyaziyyatı öyrənməyi sevirdim. But also understood the importance of learning other subjects such as physics and chemistry. Lakin fizika və kimya kimi digər fənləri də öyrənməyin vacibliyini anlayırdım. I could see all subjects in different parts of our life. Mən bütün fənləri həyatımızın müxtəlif hissələri kimi görə bilirdim. So all topics were interesting to me. Ona görə də bütün mövzular mənim üçün maraqlı idi. Please tell us about your work at Massachusetts Institute of Technology. Zəhmət olmasa bizə Massachusetts Texnologiya İnstitutundakı işiniz haqqında danışın. I worked with a team of scientists. Mən alimlər komandası ilə işləyirdim. In June 2021, we created a special digital fiber. 2021-ci ilin iyununda biz xüsusi digital fiber yaratdıq. The fiber can sense, store and analyze information. Fiber hissədə, yükləyə və məlumatları analiz edə bilir. Imagine wearing a shirt on a special day in your life. Xüsusi gününüzdə bir köynək geyindiyinizi təsəvvür edin. This shirt can store the music that you listened to that day. Bu köynək həmin günü sizin dinlədiyiniz musiqini yükləyə bilir. You can also use this fiber to find and control health problems. Siz həmçinin bu fiberdən istifadə etməklə sağlamlıq problemlərini tapa və idarə edə bilərsiniz. That sounds really interesting. Həqiqətən maraqlı səslənir. Do you have a message to young people in your country? Sizin ölkənizdəki gənc insanlara mesajınız var? Make sure that you have clear goals and that you do your best to achieve them. Əmin olun ki, sizin aydın məqsədləriniz var və siz onlara çatmaq üçün əlinizdən gələnin ən yaxşısını edirsiniz. Also, just being a successful person is not enough. Uğurlu insan olmaq kifayət deyil. Be a trustworthy person and practice good morals in your life. Etibarlı insan olun və həyatınızı əxlaqla yaşayın. Thank you for joining us today. Bugün bizə qatıldığınız üçün təşəkkür edirəm. It's my pleasure. Mənim üçün xoşdur. Qayıdaq sualımıza. The interviewer does not ask a question about. İnterviu alan nə haqqında sual vermir? Variantlara baxırıq. His childhood, uşaqlığı haqqında. Bilirik ki, uşaqlığı haqqında sual verir. Demək, bu variant deyil. His present work, hal-hazırki iş haqqında. Onun haqqında da sual verir. Ona görə B variantı da doğru deyil. Üçüncü, his friends in the USA, Amerika Birləşmiş Ştatlarında olan dostları haqqında bilirik ki, bunun haqqında sual vermir. Ona görə doğru variant kimi isə variantını götürürük. Üçüncü tapşırığa baxırıq. Listen to the interview again and complete the notes below. İnterviyonu yenidən dinləyin və aşağıda qeydləri tamamlayın. Birinci, his favorite free time activities, onun boş vaxt fəaliyyət növləri hansılar idi? Deyə bilərik, football and reading books, futbol və kitablar oxumaq. İkinci, his favorite subject at school, məktəbdə onun sevimli fəni hansı idi? Math, yəni riyaziyyat idi. Üçüncü, the year of the invention, yəni ixtira ili hansı il idi? 2021, 2021-ci il. Dördüncü, with the help of the invention, we can store. Bu ixtiranın köməkliyi ilə biz nəyi yükləyə bilirdik? Information, yəni məlumatı yükləyə bilirdik. Find and control health problems, yəni sağlamlıq problemlərini tapa və idarə edə bilirdik. Və nəhayət 5-ci, he wants young people in Azerbaijan to have. O istəyir ki, Azərbaycandakı gənc insanlar nəyə sahib olsunlar? Deyə bilərik, clear goals, yəni aydın məqsədlərə sahib olsunlar.
Keçək növbət səhifəmizə. Dördüncü tapşırığa baxırıq. Listen and complete the notes about the inventions made by children. Uşaqlar tərəfindən edilmiş ixtiralar haqqında dinləyin və qeydləri tamamlayın. Gəlin ilk öncə dinləyək. Track 10. 1. Chester Greenwood invented earmuffs in 1873. He was 15 years old when he made this invention. He became the owner of an earmuff factory 10 years later. 2. Benjamin Franklin was born on January 17, 1706. He was a very good swimmer. He invented swim fins at the age of 11. 3. Robert Patch was one of the youngest inventors. He invented toy trucks when he was 6 years old. He used a shoebox and bottle caps to make the first toy truck. 4. Albert Sadaka invented Christmas lights at the age of 15. Before his invention, people put real candles on Christmas trees. İndi isə gəlin dinlədiklərimizi oxuyaq və tərcümə edək. Chester Greenwood invented earmuffs in 1873. Chester Greenwood 1873-cü ildə qulaqçıqları ixtira etdi. He was 15 years old when he made this invention. O, bu ixtiranı kəşf edəndə 15 yaşı var idi. He became the owner of an earmuff factory 10 years later. O, 10 il sonra qulaqçıq fabrikinin sahibi oldu. Benjamin Franklin was born on January 1776. Benjamin Franklin 1706-cı ildə 17 yanvarda dünyaya gəlib. He was a very good swimmer. O, çox yaxşı üzgüçü idi. He invented swim fans at the age of 11. O, 11 yaşında üzgüçülük üzgəcilərini ixtira etdi. Robert Patch was one of the youngest inventors. Robert Patch ən gənc ixtiraçılardan biri idi. He invented toy trucks when he was 6 years old. O, 6 yaşında oyuncaq yük maşınlarını ixtira etdi. He used a shoe box and bottle caps to make the first toy trucks. O, ilk oyuncaq yük maşınını düzəldərkən, ayaqqabı qutusundan və şüşə qapaqlarından istifadə etdi. Albert Sadaka invented Christmas lights at the age of 15. Albert Sadaka 15 yaşında milad işıqlarını ixtira etdi. Before his invention, people put real candles on Christmas trees. Onun ixtirasından əvvəl insanlar milad ağacına həqiqi şamlar qoyurdular. Qayıdaq tapşırığımıza, birinciyə baxırıq. Şəkildə earmuffs, yəni qulaqçıqları görürük. Cümlələrə baxaq və tamamlayaq. Chester Greenwood became an inventor in... Chester Greenwood ixtiraçı olub nə zaman? In 1873, yəni 1873-cü ildə. İkinci, had a 10 years later, 10 il sonra nəyə sahib olub? Deyə bilərik, a factory, yəni fabrikaya sahib olub. İkinci, swim fans, yəni üzgüçülük üzgəciləri. Benjamin Franklin born on January 17 in Benjamin Franklin neçənci ilin 17 yanvarında dünyaya gəlib deyə bilərik 176 1706-cı ildə became an inventor at the age of neçə yaşında ixtiraçı olub deyə bilərik 11 yəni 11 yaşında. Üçüncü şəkildə biz toy trucks yəni oyuncaq yük maşınlarını görürük. Baxaq Robert Patch became an inventor at the age of Robert Patch neçə yaşında ixtiraçı oldu? 6, yəni 6 yaşında made a toy truck from a and bottle caps. Oyuncaq yük maşınlarını şüşə qapaqlarından və nədən düzəldirdi? Shoe box, yəni ayaqqabı qutusundan düzəldirdi. 4-cü şəkildə isə Christmas lights, yəni milad işıqlarını görürük. Albert Sadaka became an inventor at the age of Albert Sadaka neçə yaşında ixtiraçı olub? 15, yəni 15 yaşında. Before this invention, people used bu ixtiradan əvvəl insanlar nədən istifadə edirdilər? Real candles on Christmas trees. Milad ağacı üçün
həqiqi şamlardan istifadə edirdilər. 5-ci tapşırığa baxırıq. Look at the inventions in task 4 and discuss the questions with a partner. Çalışma 4-dəki ixtiralara baxın və sualları yoldaşınızla müzakirə edin. Why do you think Chester Greenwood invented earmuffs? Siz Chester Greenwood'un nə üçün qulaqlıqlar kəşf etdiyini düşünürsünüz? Məsələn, deyə bilərik, they help us to block out noise by completely covering the outer ear. Onlar qulağımızı örtərək səslərin daxili qulağa çatmasının qarşısını alır. İkinci sual, why do you think Benjamin Franklin invented swim fans? Siz Benjamin Franklin'in nə üçün üzgüçülük üzgəçlərini kəşf etdiyini düşünürsünüz? Deyə bilərik, swim fans helps us go faster. Üzgüçülük üzgəçləri bizə daha sürətli getməyə kömək edir. Why do you think Robert Patch invented toy trucks? Siz Robert Patch'in oyuncaq yük maşınlarını nə üçün ixtira etdiyini düşünürsünüz? Deyə bilərik, like many young boys, he also wanted to play. Çox gənc oğlan kimi o da oynamaq istəyirdi. Və nəhayət dördüncü, why do you think Albert Sadaka invented Christmas lights? Siz Albert Sadaka'nın nə üçün milad işıqlarını ixtira etdiyini düşünürsünüz? Deyə bilərik, maybe Christmas tree lights were safer and more interesting than candles. Ola bilər ki, milad ağacı işıqları daha təhlükəsiz və şamlardan daha maraqlıdır. Məsələn, belə cavab vermək olar və yaxud da fərqli bir şey düşünürsünüzsə, siz də o cür cavablandıra bilərsiniz. 6-cı tapşırığa baxırıq. Discuss the questions about the inventions in task 4 with a partner. Yoldaşınızla çalışma 4-dəki ixtiralar haqqında sualları müzakirə edin. Baxaq suallara. Which invention is the most useful? Why? Bu ixtiralardan hansı ən faydalıdır? Nə üçün? İkinci sual. Which invention is the least useful? Why? Bu ixtiralardan hansı daha az faydalıdır və nə üçün? Bu sualları yoldaşınızla birlikdə müzakirə edə bilərsiniz. Bugünlük də dərsimiz bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. İzlədikdən sonra kanala abunə olmağı və bəyən düyməsini basmağı unutmayın. Goodbye!